Hər vaxtınız xeyir, əziz tamaşaçılar, günün nəbzi proqramına baxırsınız. Azərbaycanda vətəndaşların sosial müdafiəsinin gücləndirilməsi, onların məşğulluğunun artırılması istiqamətində islahatlar davam etdirilir və bugünkü verilişimizdə biz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmiləri ilə ölkədə aparılan bu islahatların əsas istiqamətləri, eyni zamanda mövcud vəziyyət barədə ətraflı fikir mübadiləsi aparacaq. Studiyamızın qonaqları isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev, eyni zamanda Nazirliyin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Himalay Məmişov və Sosial Sığorta və Pensiya Siyasəti Şöbəsinin müdiri Çingiz Əliyevdir. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Anar müəllim, ilk olaraq sizdən başlayaq və ondan başlayaq ki, ümumiyyətlə, ölkəmizin ərazi bütövlüyünün müdafiəsi uğrunda canlarından keçən vətən övladlarının sosial müdafiəsi olan ailələrinin sosial müdafiəsinin təminatlılığının, dayanıqlığının artırılması Prezident İlham Əliyev tərəfindən aparılan sosial siyasətin əsas istiqamətini təşkil edir və elə bu ilin aprelində dövlət başçısının imzaladığı fərmana əsasən şəhid hərbi qulluqçuların ailələrinə bir dəfəlik yardımlar verilməsi nəzərdə tutulub və bildiyimiz qədərilə artıq bu həftədən etibarən yaxın zamanlarda artıq ödənişlər həmin şəxslərin kartlarına ödəniləcək. Necə gedir bu proses, hansı vəziyyətdədir? İlk olaraq bundan başlayaq, çünki geniş ictimaiyyəti hal-hazırda məşğul edən məsələ məhz budur. Çox sağ olun, Rüfət müəllim. Bildiyiniz kimi, ölkədə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən hərbi qulluqçulara və onların sosial müdafiəsinə çox ciddi diqqət yetirilir və bu çərçivədə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda deməli şəhid olmuş, həlak olmuş hərbi qulluqçulara da yüksək səviyyədə həmin hərbi qulluqçular yüksək səviyyədə dövlət təminatı ilə əhatə olunurlar. Ölkə başçısının bir nömrəli fərmanı ilə 19 aprel 2018-ci tarixli fərmanı ilə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş hərbi qulluqçulara bir dəfəlik ödəmənin verilməsi ilə bağlı qərar qəbul olmuşdur. Həmin fərmanın tələblərinə əsasən 1997-ci ilin 2 avqust tarixinə ərazi bütövlüyü ilə əlaqədar aparılan hərbi əməliyyatlarda hərbi qulluqçular şəhid olmuş hərbi qulluqçuların vərəsələrinə 11 min manat məbləğində bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulmuşdur. Sözü gedən fərmanın icrası ilə əlaqədar olaraq, icrası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılmışdır. Sözü gedən fərmanın icrası ilə əlaqədar olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində aidiyyəti dövlət orqanlarının nümayəndələrindən və nazirliyin rəhbəri şəxslərindən ibarət müvafiq komissiya yaradılmışdır. Komissiya qarşısında fərmanın icrası ilə bağlı zəruri tədbirlərin görülməsi tapşırılmışdır. Qeyd etmək istərdim ki, bu fərman 97-ci ilin 2 avqust tarixinə qədər şəhid olmuş hərbi qulluqçulara yəni, şamil olunur. Və bu məqsədlə fərmanın tələblərinə uyğun olaraq səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən həmin tarixə, yəni qeyd etdiyim 2 avqust 97-ci il tarixinə şəhid olmuş hərbi qulluqçularmış, yəni həlak olmuş hərbi qulluqçuların siyahısı alınmışdır. Həmin siyahı adı çəkilən təşkilatla dəqiqləşdirildikdən sonra Nazirliyin internet saytına qoyulmuşdur. Eyni zamanda burada fərmanda bir məsələ də öz əksini tapır ki, yəni burada hansı şəxslərin bu ödəməni almaq hüququ yoxdur. Yəni bilirsiniz ki, qanunvericiliyə görə bizdə deməli 97-ci ildə hərbi qulluqçuların dövlət icbari sığortası haqqında qanun qəbul olunub. Həmin qanunun tələblərinə görə hərbi əməliyyatlarla əlaqədar deməli həlak olmuş hərbi qulluqçulara bu 11 min manat sığorta ödənişi verilirdi. Lakin 97-ci ilə kimi olan bizim bir sıra hərbi qulluqçularımız şəhid olmuş, həlak olmuş hərbi qulluqçularımız var idi ki, yəni bunlara bu ödənişi indiyə kimi ala bilməmişlər. Ancaq bir qrup yəni vərəsələr, yəni həmin şəhid olmuş hərbi qulluqçuların vərəsələri var ki, onlara bu ödənişlər vaxtikən edilmişdir. Bəli, mövcud qanunvericiliyə görə də yəni bu ödəniş almış şəxslər, yəni həmin dövrdə bu ödənişi həmin şəxslər alıblar və aldığına görə də o şəxslərin bu hüququna artıq yəni xitam verilir. Təkrar müraciət hüquqları yoxdur belə. Təkrar müraciət hüquqları yoxdur. Bəli, eyni zamanda yəni belə deyək də bu gün həmin məbləğ 11 min manatdır. Sabah bu ölkəmizin belə deyək də iqtisadi qüdrəti, gücü artdıqca, büdcəmiz artdıqca, yəni bu rəqəm 11 yox 22 min və yəni arta bilər. Yəni bu artması o demək deyil ki, indiyə qədər
o ödənişi almış şəxslərə də o artım, yəni hər dövrün, hər zamanın özünün belə deyək də reallıqları və konvergent tələbləri var. Yəni həmin dövrdə bu şəxslər, yəni bu ödənişi aldıqlarından Yəni, həmin dövrün indekslərinə uyğun alıblar. Bəli, yəni həmin dövrdə qanunla müəyyən olunmuş məbləğdə, yəni ödənişləri aldıqlarına görə hazırda həmin şəxslərin bu ödənişləri almaq hüququ yoxdur. Yəni bu kateqoriyadan olan şəxsləri müəyyən etmə məqsədi ilə nazirlik tərəfindən yenə də fərman tələblərinə uyğun olaraq dövlət sığorta komissiyası şirkəti ilə müvafiq qaydada iş aparılmışdır. Həmin şirkət tərəfindən deməli, hazırki tarixədək bu ödənişi almış şəxslərin siyahısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim olunmuşdur və həmin siyahı eyni qaydada da Nazirliyin internet ünvanında yerləşdirilmişdir. Hazırda, yəni deyə bilərəm ki, biz çox şəffaf şəkildə hüquqi olan şəxslərdən sənədlərin toplanması prosedurunu qurmuşuq, yəni hüquqi olan şəxslər notariat orqanlarına müraciət edirlər və vərəsəlik şəhadətnaməsini aldıqdan sonra onların sənədləri elektron sistem vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin müvafiq informasiya sisteminə ötürülür. Və həmin sistemə ötürüldükdən sonra həmin deməli, sənədlər bizim aidiyyəti şöbələr tərəfindən təhlil olunur və müvafiq təkliflərlə komissiyaya müraciət olunur və komissiyanın qərarı əsasında həmin ödəmələrin verilməsi haqqında müvafiq qərar qəbul olunur. Bugünə deyə bilərəm ki, deməli 114 şəhid üzrə 144 deməli vərəsəyə sığorta ödənişinin verilməsi ilə əlaqədar artıq komissiya tərəfindən qərar qəbul olunmuşdur və sənədlər maliyyələşmə məqsədi ilə Maliyyə Nazirliyinə artıq təqdim olunmuşdur və bu günlərdə gözlənilir ki, həmin şəxslərin yəni bank hesablarına, yəni vərəsələrin bank hesablarına 11 min manatla əlaqədar ödəmələr, belə deyək də, vəsait həmin şəxsdən bank hesabına köçürüləcəkdir. Üzr istəyirəm, qeyd etdiniz ki, 114 şəhid üçün 144 nəfərə ödənilir. Necə? Bəli, vərəsələrinə 114 şəhid üzrə. Bu fərq nədən yaranır? Bir hərbi qulluqçunun ailə üzvlərinin sayı çox ola bilər və bir neçə vərəsəsi ola bilər. Misal üçün, valideynləri ola bilər, yəni o bir nəfərdir, valideyn iki nəfərdir, yəni ona görə fərq yanılır. Və yaxud onun birinci dərəcəli vərəsələrinə aiddir deməli valideynləri, həyat yoldaşı və uşaqları. Yəni bu vəsait onlar arasında bərabər şəkildə bölünür. Bəli, təşəkkür edirəm. Hümama mənim istəyərdim bu məsələni bir qədər də genişləndirir. Ümumiyyətlə, ərizələrin doldurulması ilə, ərizələrin necə müraciət edilməsi ilə bağlı istəyərdim məsələləri aydınlaşdıraq. Bu, qeyd etdi, ana mənim qeyd etdi ki, tam şəffaf aparılır. Bu komissiya öz işini təbii ki, görür. Lakin bu, hüquqi olan, yəni vərəsəlik hüququ olan şəxslər necə müraciət etməlidirlər? Yəqin ki, bu proses hələ davam edir, yoxsa artıq bütün hüquqi olan şəxslərin müraciətlərini eləyiblər. Necədir vəziyyət? Demək, bir dəfəlik ödəmənin verilməsi ilə bağlı fərmana uyğun olaraq Nazirlik tərəfindən bütün lazımi tədbirlər görülüb, siyahlar dəqiqləşdirilib. Bir dəfəlik ödəmənin tam şəffaf və çevik şəkildə verilməsinin təmin olunması məqsədi ilə mexanizm müəyyən olunub. Bu mexanizm əsasən vətəndaşların bir dəfəlik ödəmənin alınması üçün sənədlərin qəbulunun bir pəncərə prinsipi əsasında həyata keçirilməsi nəzərdə tutulur. Yəni, vətəndaş fərmanda nəzərdə tutulmuş sənədlərlə birlikdə müvafiq notariat kontoruna yaxınlaşıb, sənədləri təqdim etdikdən sonra notariuslar tərəfindən həmin sənədlərə baxılır və vərəsəlik şəhadətnaməsi verilir. Vətəndaşlar notariat kontorlarına əsasən 4 sənəd təqdim edirlər. Bunlar hərbi qulluqçunun ölümü haqqında şəhadətnamədir. Əgər hərbi qulluqçu məhkəmənin qərarı ilə ölmüş elan edilibsə, bu barədə məhkəmə qərarıdır. Bank hesab nömrəsinə dair arayışdır və bir dəfəlik ödəmənin verilməsi ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin adına ünvanlanan ərizədir. Həmin ərizəni notariat kontorlarından vətəndaşlar əldə edə bilər. Bu sənədlər əsasında sənədləri təqdim etməklə notariat kontorlarına artıq onlar bir dəfəlik ödəmənin verilməsi üçün müraciət etmiş olurlar. Artıq bu günə olan statistikaya əsasən
hüquqi olan hərbi qulluqçuların vərəsələrinin təxminən 98%-i sistem üzərindən axtarış apararaq öz hüquqları barədə müvafiq məlumat əldə ediblər və onların hal-hazırda vərəsəlik şəhadətnaməsinin verilməsi istiqamətində işlər aparılır. Bu vərəsəlik şəhadətnaməsinin verilməsi məqsədi ilə aparılan işlər dedikdə ilk öncə bildiyiniz kimi qanunvericiliyə uyğun olaraq vərəsəlik işi bir dəfə açılır. Və şəxsin müraciəti əsasında notariuslar tərəfindən ilk öncə müəyyən olunmalıdır ki, əvvəllər həmin hərbi qulluqçu üzrə vərəsəlik işi açılıb yoxsa yox. Bu proses tamamlandıqdan sonra artıq vərəsələrə müvafiq vərəsəlik şəhadətnaməsi verilir və notariusun özü tərəfindən sənədlər elektron qaydada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ötürülür. Təqdim olunmuş sənədlər nazirlikdə bu məqsəd üçün yaradılmış, fərmana uyğun olaraq yaradılmış vahid reyestrə daxil edilir. Sənədlərin, müraciətin reyestrə daxil olma tarixi və nömrəsi barədə dərhal vətəndaşa müvafiq bildiriş göndərilir. Vətəndaş müraciət edərkən öz ərizəsində əlaqə telefonunu göstərir. Həmin telefon nömrəsini SMS vasitəsilə onun ümumi reyestrdəki sıra nömrəsi həmin vətəndaşa bildirilir. Çünki həmin vətəndaş həmin sıra nömrəsinə uyğun olaraq da bir dəfəlik ödəməni almalıdır. Yəni, qaydalarla belə müəyyən olunub ki, müəyyən növbəliliyi var. Müraciət edən, daha əvvəl müraciət edən şəxsə ödənişlər eyni qaydada sıra növbəsinə uyğun olaraq aparılır. Hal-hazırda bu istiqamət işlər daxil işlər aparılır. Hərbi qulluqçuların vərəsələrinin artıq 500-dən artıq sənədi nazirliyə təqdim olunub. Bu müraciətlər üzrə artıq təhlillər aparılır, dəqiqləşdirmələr aparılır və sənədlər üzrə tam yoxlama məsələləri həyata keçirildikdən sonra artıq qeyd olunduğu kimi komissiyada qərar qəbul edilməsi üçün komissiya təqdim olunur. Və qərar qəbul olunduqdan sonra artıq Mali Nazirliyinə müvafiq mali vəsaitinin alınması üçün müraciət olunur. Müvafiq mali vəsaiti xəzinə hesabına daxil olduqdan dərhal sonra vərəsələrin bank hesablarına köçürülür. Təbii ki, insan faktoru olan yerdə burada narahatlıq və yaxud anlaşılmazlıq olması bir təbii haldır, təbii bir prosesdir və biz bilirik ki, alan məlumatı qeyd elədi, vərəsəlik hüququndan əvvəl, bundan əvvəl istifadə etmiş şəxslərin təkrar müraciəti var idi və müəyyən bir narahatlıq doğurmuşdu onlar arasında. Belə aydın oldu ki, onların iddialarının əsası yoxdur. Bəli, sənəd bildiyiniz kimi 9 oktyabr tarixindən artıq Nazirlik tərəfindən sənədlərin qəbuluna başlanılıb. Sənədlərin qəbuluna başlanılmasından etibarən vərəsələrin əvvəllər sığorta ödəniş edilmiş bir qrup şəxs tərəfindən, hərbi qulluqçunun vərəsəsi tərəfindən nazirliyə müraciətlər olunub, bir dəfəlik ödəmənin onlara da şamil olunması ilə bağlı. Onların müraciətləri nazirlik tərəfindən araşdırılıb, həmin vərəsələrə vaxtilə sığorta ödənişinin verilməsi faktının müəyyən edilməsi məqsədi ilə müvafiq təsdiq edici sənədlər notariat qeydiyyat baş idarəsindən əldə olunub, həmin vərəsələrə təqdim olunub. Bu məqsədlə həm nazirliyin şöbəsinin əməkdaşları, şöbə rəhbərliyi, nazir müavini səviyyəsində həmin şəxslərlə görüşlər keçirilib, o sənədlər şəxslərin özlərinə bilavasitə təqdim olunub. Həmin sənədlər vaxtilə də sığorta ödənişinin verilməsi üçün tələb olunan əsas sənədlərdən biri vərəsəlik şəhadətnaməsidir. Bu vərəsəlik şəhadətnaməsinin alınması üçün şəxs müvafiq ərizə ilə müraciət etməlidir. O vaxtda bu sənədlər, vacib sənədlərdən biri də şəxsin ölmüş olması barədə, ölməsi barədə, hərbi qulluqçunun vəfat etməsi barədə hərbi komissarlığın arayışı idi. Bu sənədlər notariat qeydiyyat baş idarəsindən əldə olunur, həmin şəxslərə təqdim olunur, həmin ərizədə vərəsənin vaxtı ilə sığorta ödənişi almış vərəsənin öz əli ilə, öz xətti ilə yazdığı ərizədir. Həmin ərizədə şəxsin özünün imzası var və müraciət edənlərin əksəriyyəti tərəfindən onların xətləri və imzaları tanınır. Eyni zamanda bu məlumatlar Dövlət Sığorta Komissiya Şirkətinin verdiyi məlumatlarla da qarşılaşdırıldıqda həmin məlumatlar vərəsələrə təqdim olunur və bununla bağlı artıq müraciət edənlərin böyük əksəriyyəti
öz iradlarını geri götürür və bu barədə artıq geniş məlumatlandırma işləri həyata keçirilir. Ümumiyyətlə, biz də qeyd elədik ki, vətən uğrunda şəhid olmuş ailələr cəmiyyətimizin xüsusi bir təbəqəsidir, xüsusi üzvləridirlər və onlara qayğı daim artırılır və indiyə dək də müxtəlif formalarda bu təzahür edib. Amma mən istəyərdik, bəzi faktları sadalayaq. Mən də yaxşı suala bir qədər qayıtmaq istəyərdim. Deməli, fərmanda bu birdəfəli ödəmədən yararlanmaq üçün, yəni mövcud qanunvericilikdə və əlbəttə ki, fərmanın iddiaları da bu qanunvericinin tələblərinə uyğun formalaşdırılıb, bir neçə şərt var. Yəni, bu şərtlər nədən ibarətdir? Yəni, bu şərtlərin də şərtlərlə bağlı da tələblər irəli gəlir, deməli, hərbi qulluqçuların icbari dövlət sortası haqqında qanunla. Bu şərt nədir? Deməli, bu birdəfəli ödəmədən yararlanmaq üçün hökmən, deməli, Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş şəxs hərbi qulluqçu olmalıdır. Həmin şəxs hökmən 97-ci il 2 avqust tarixinə qədər, deməli, ərazi bütövlüyü uğrunda gedən hərbi əməliyyatlarla əlaqədar, deməli, həlak olmalıdır və yaxud ölmüş və yaxud itkin elan olunmuş olmalıdır. Bu iki, əsas bu iki müddiadır. Eyni zamanda, mən bayaq da qeyd elədim, yəni 2 avqust tarixinə qədər, yəni ölmüş və yaxud həlak olmuş hərbi qulluqçunun vərəsələri bu ödənişdən bir dəfə faydalanıblarsa, təkrar olaraq bu ödənişin verilməsi, yəni qanunvericiliklə yol verilmir. Eyni zamanda burada bir məsələni də qeyd eləmək istəyərdim. Bu ödənişin məbləği ilə bağlı məsələdir. Bu ödənişin məbləği 2006-cı ilə qədər, deməli, orta aylıq əmək haqqının 1000 misli məbləğində olub. Lakin 2006-cı ildən sonra bu ödənişin məbləği 11 min manata qədər, yəni qanunla qaldırılıb. Bununla əlaqədar da uzun müddət müzakirələr olub və 2014-cü ildə Konstitusiya Məhkəməsi qeyd olunan məsələni öz qərarı ilə şərh edib. Həmin şərhə əsasən bir daha qeyd edirəm ki, almış şəxslər, yəni suorta ödənişini almış şəxslərin bu ödənişi təkrar almaq hüququ yoxdur. Yəni, bunların həmin dövrdə bu hüququ olub, həmin vərəsələr bu hüquqdan istifadə ediblər və bu hüquqa həmin vaxtı da xitam verilib. Eyni zamanda həmin dövrdə olan vəsait sonradan bu vəsait artırılanda bu artımlar almış şəxslərə də şamil olunmur. Yəni, çox düzgün qeyd elədiniz ki, bu məsələnin həlli yalnız hüquq çərçivəsindədir və yalnız və yalnız fərmanın tələblərinə uyğun olaraq, yəni hərbi qulluqçu olmalıdır adam 97-ci ilin 2 avqust tarixinə qədər bu hərbi əməliyyatlarla əlaqədar şəhid olmalıdır və bu ödənişi almamalıdır. Yalnız bu halda həmin şəxslərin ödənişi almaq hüququ yaranır. Düşünürəm ki, kifayət qədər müfəssəl məlumat verdik bu hissə ilə bağlı. İndi isə keçid alaq cəmiyyətin böyük bir qisminin maraqlandığı digər məsələ ilə bağlı, pensiyalarla bağlı məsələlərə toxunaq. Biz kütləvi informasiya vasitələrində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə istinadən belə bir məlumatlar yayıldı ki, növbəti ildən Azərbaycanda pensiyalar artırılacaq, belə bir məlumatlar gedib. İstəyərdik, bir az təfərrüatına varaq, ümumiyyətlə, indeksasiya ilə artırılma nə deməkdir və necə tətbiq olunur bu arada məlumat verir? Çünki mən buyurun. Çox sağ olun. Əvvəla qeyd etmək istəyirəm ki, son illərdə əmək pensiyaları sahəsində islahat tədbirləri mütəmadi olaraq davam etdirilir. Bu tədbirlərin sonuncusu olaraq möhtərəm prezidentimiz tərəfindən cari ilin 5 sentyabr tarixində əmək, məşğulluq, sosial müdafiə və sosial təminat sahələrində elektron xidmətlərin genişləndirilməsi haqqında fərmanı olub. Bu fərmanda dövlət başçısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə bir sıra tapşırıqlar verib. O tapşırıqlardan da biri pensiyaların avtomatlaşdırılmasında, bu sahədə xidmətlərin göstərilməsində və vətəndaşların sosial sığorta stajlarının müəyyənləşdirilməsinə dair qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı təkliflərin hazırlanmasından ibarətdir. Bu fərmanın da imzalanması və belə bir tapşırığın verilməsi də sözsüz ki, müəyyən bir zərurətdən doğur. Bu günlər əmək pensiyaları sahəsində ən çox xoşa gəlməyən negativ hallar ölkəmizdə 2006-cı ilə dək fərdi uçotun tətbiq edilmədiyi dövrə qədər sosial sığorta stajlarının müəyyənləşdirilməsi zamanı baş verir. Və təcrübə göstərir ki, insanlar işlədikləri qeyri-dövlət sektorunda əmək stajların müvafiq qaydada
şəffaf, operativ, rahat şəkildə təsdiq edilməsinə nail ola bilmirlər və bu zamanda həm məhkəmə mübahisələri yaranır, eyni zamanda vətəndaşlar da bundan müəyyən formada narazı qalırlar. Bu islahat tədbirlərinin bir elementi ondan ibarətdir ki, 2006-cı ilə qədər fərdi uçot tətbiq edilmədiyi üçün qeyri-dövlət sektorunda çalışanların əmək stajlarının tanınmasında şəffaf, operativ bir xidmətin yaradılması pensiya təyinatlarının avtomatlaşdırılmasından keçir. Bu məqsədlə də islahat tədbirləri möhtərəm prezidentimizin fərmanında verilmiş tapşırılara uyğun olaraq həyata keçirilir və inşallah gözlənilir ki, həmin hazırlanan layihələr təsdiq edildikdən, qəbul edildikdən sonra növbəti ildə bu dediyimiz məsələlər öz müsbət həllini tapacaq. Bu avtomatlaşdırma məmurla vətəndaş arasında təması aradan qaldırılır. Bəli, bəli. Eyni zamanda məmurla vətəndaş arasında təması aradan qaldırır. Aha. Və biz hələlik təsdiq olunmadığı üçün məlumun məzmunu barəsində aydın, çox dayanmaq istəmirəm. Amma bəli, burada əsas məqsəd odur ki, siz bilirsiniz ki, cari illərdə yaşa görə pensiya çıxan şəxslərin əksəriyyətin əmək fəaliyyəti 2006-cı ilə dək və o ildən sonraki dövrlərə əhatə eləyir. Əlimizdə, hazırda qüvvədə olan qanuna əsasən 2006-cı ilə qədər deməli, pensiya hüquqları təsdiq olunan əmək stajlarına görə müəyyənləşir. 2006-dan sonraki dövrdə bütün işləyənlərin fərdi uçotu aparıldığı üçün bu ildən sonraki isə fərdi hesabda qeydə alınan pensiya kapitalına görə müəyyənləşir. Amma 2006-cı ilə qədər dediyim o məsələnin şəffaf şəkildə və operativ təmas olmadan həll edilməsi məqsədi ilə burada çox necə deyərlər, böyük bir islahat tədbiri hazırlanıb, prezidentin tapşırığına uyğun olaraq və hesab edirik ki, bu məsələlər təsdiq edildikdən sonra o sahədə indiyənə qədər buraxılan nöqsanlar tamamilə aradan qaldırılacaq və bunlarla bağlı olan digər islahat tədbirləri nəticəsində də növbəti ildə əmək pensiyalarının qeyd edilən artımı gözlənilir. Bir məlumatı qeyd edeyim ki, hazırda ölkədə 1 milyon 300 mindən artıq əmək pensiyası var. Onların təxminən 58,5% yaşa görə pensiyalanlardır. Təxminən bir 30% əlilliyə görə pensiyalanlardır. Yerdə qalan 11%-dən biraz artıq isə ailə başçısı əməyə görə pensiya alan şəxslərdən, ailələrdən ibarətdir. Növbəti islahat tədbirləri nəticəsində gözlənilir ki, əmək pensiyalarının orta aylıq məbləği hazırda ümumən 221 manat, yaşa görə pensiyalara münasibətdə isə 249 manatdır. O islahat tədbirləri nəticəsində orta hesabla 10% pensiyaların artımı gözlənilir. Beləliklə, biz deyə bilərik ki, yaşa görə əmək pensiyalarının orta aylıq məbləği növbəti ildən bu səbəblə 241 manata, yaşa görə pensiyalarda isə bu daha böyük məbləğdə təxminən 272 manat məbləğində ifadə olunacaqdır. Sözsüz ki, əmək pensiyalarının indeksasiya məsələsi ilə bağlı olan sualınıza cavab vermək istəyirəm. Hazırda qüvvədə olan qanunda əmək pensiyaları iki qrupa bölünürlər. Onlardan biri ümumi əsaslarla pensiya alan şəxslərdir. Bura aiddir müəllimlər, həkimlər, fəhlələr və ilaxır. İkinci qrupa aid olanlar isə bu dövlət qulluqçuları, hərbi qulluqçular, xüsusi rütbələr nəzərə tutulan vəzifələrdə, orqanlarda çalışan şəxslər, millət vəkilləri və s. Birinci qrupa aid olan əmək pensiyalarının ümumi artımı hər ildə ötən ilin orta aylıq nominal əmək haqqını illik artım tempinə uyğun olaraq indeksləşdirilib artırılır. Adətən bu göstəricilər növbəti ilin yanvar ayının sonuna Dövlət İstatistika Komitəsi tərəfindən müəyyənləşdirilir və bu barədə möhtərəm prezidentimizin müvafiq sərəncamı olur. Cari ilin yanvar ayında da ötən ilin qeyd elədiyim göstəricisi 5,7% ilə ifadə olundu və cənab prezidentin müvafiq sərəncamı ilə əmək pensiyalarının sığorta hissəsi və sığorta olunanların fərdi hesabında qeydə alınmış pensiya kapitalı həmin faiz qədər
indeksləşdirilərək artırıldı. Amma ikinci qrupa aid olan əmək pensiyalarına münasibətdə bunların pensiyalarının hesablanması da və yenidən hesablanması da fərqli məzmun kəsb edir. Dövlət qulluqçularına, hərbi qulluqçulara və s. münasibətdə təyin olunan pensiyalar bu günləri onların fərdi hesabında qeydə alınan pensiya kapitalına əsasən müəyyənləşdirilmir. Dövlət öz dövlət qulluqçularına, hərbi qulluqçularına münasibətdə qanunla müəyyən edilmiş normalara uyğun olaraq onların sosial müdafiəsinin daha yüksək səviyyədə təmin edilməsi məqsədi ilə həmin normalarla onlara pensiya təyin edilir. Və o cür təyin olunan pensiyaların məbləği hələlik həmin şəxslərin fərdi hesabındakı pensiya kapitalına görə pensiya hesablanmış olsa, ondan yüksəkdir. Bu, onların pensiyasının təyin edilməsində ümumi əsaslarla pensiyalara münasibətdə fərqli olan bir məqam. İkinci bir məqam isə, bəs bu kateqoriyada olan pensiyaların pensiyaları sonraki dövrlərdə necə artırılır? O da qanunda əks olunub ki, həmin kateqoriyadan olan dövlət qulluqçularının, hərbi qulluqçularının və s.lərin bu günləri həmin orqanlarda qulluq edən, xidmət keçən şəxslərin dövlət məvacibinə, təminat xərcliyinə bağlıdır. Vəzifə maaşında və dövlət məvacibinə, təminat xərcliyinə daxil olan digər əmək haqqı elementləri artırıldıqda, o kateqoriyadan olan şəxslərin də əmək pensiyaları həmin artımlara müvafiq olaraq hesablanıb artırırlar. Bu mövcud qanunvericilikdə ikinci qrup pensiyalara münasibətdə yenidən hesablanmanın artılması bu qaydada həyata keçirilir. Mən qeyd etmək istəyirəm ki, 1 milyon 300 mindən artıq əmək pensiyalarının sırasında 90 mindən bir az artıq ikinci kateqoriya aid olan pensiyalarımız vardır. Biz belə deyə bilərik ki, bu qeyd etdiniz bu təxmini 10%-li artım hər iki kateqoriyadan olan şəxslərə şamil olunur. İslahat tədbirləri içərisində müxtəlif elementlər nəzərdə tutulur. Ona görə də hələlik ki, biz onun təfsilatı barəsində bəli, danışmaq istəmirik. Amma bəli, gözlənilir ki, gələcəkdə əmək pensiyalarının artırılması ümumi əsaslarla həyata keçirilə bilər. Bunun da sözsüz ki, bir iqtisadi əsaslandırılması mövcuddur. Ümumiyyətlə, bu qeyd etməliyik ki, dövlət başçısının prioritetlərindən biridir. Biz hətta görmüşdük ki, iqtisadi tərəddüdlərin olduğu dövrlərdə belə pensiyalarla bağlı sosial sahədə heç bir iqtisad filan olunmadı. Əksinə, dayanıqlıq daha da artırılırdı. Və bir məqamı qeyd elədi, Şəngiz müəllim qeyd elədi ki, vətəndaş, məmur arasında ümumiyyətlə təmasların azaldılması, şəffaflığın artırılması üçün bu xidmətlərin göstərilməsində islahatlar davam etdirilir. Və biz bilirik ki, Cənab Prezidentin sərəncamı ilə, fərmanı ilə daha doğrusu DOST agentliyinin yaradılması nəzərdə tutulur və bu da artıq sosial sahədə dünyada Azərbaycanın bir brendinə çevrilmiş asan xidmətinin, demək olar ki, sosial sahədəki bir formasıdır, bir təzahürüdür. İstəyərdi, 3 aydan bir qədər artıq vaxt keçib, səhv eləmirəmsə. Ümumiyyətlə, vəziyyət hansı mərhələdədir və ümumiyyətlə, ora daxil olan xidmət sahələrinin sayı ilə bağlı istəyirəm məlumat verəsiniz. Ümumiyyətlə, yəni qeyd etmək lazımdır ki, ölkə başçısının həyata keçirdiyi sosial-iqtisadi siyasətin prioritet təşkil edən istiqamətlərindən biri də dövlət orqanları və təşkilatları tərəfindən əhaliyə göstərilən xidmətlərin yüksək səviyyədə təşkili, məmur vətəndaş münasibətlərində deməli, elektron informasiya, kommunikasiya sistemlərinin tətbiqi vasitəsilə bu münasibətlərin minimuma endirilməsi, sui-istifadə, korrupsiya qarşı tədbirlərin görülməsi, yəni əsas ana xətti təşkil edir və hamımız yəni şahidik ki, bu istiqamətdə ölkədə çox ciddi tədbirlər həyata keçirilir. Bu tədbirlər hansılardır? İlk növbədə yəni burada nəzarətin gücləndirilməsi, məsuliyyət tədbirlərinin gücləndirilməsi. İkinci növbədə mən bayaq qeyd etdiyim kimi elektron informasiya, kommunikasiya sistemlərinin köməyi ilə deməli məmur vətəndaş təmasının deməli azaldılması, eyni zamanda institusional tədbirlərin görülməsi də bu həyata keçirilən
islahatların böyük bir hissəsini təşkil eləyir. Bəli, biz asan xidməti yaradandan sonra biz şahid olduq ki, bu sahədə nə qədər böyük dönüş yarandı və bu sahədə həm xidmətlərin göstərilməsində, həm elektronlaşma və qədər tədbirlərdə, yəni bu sahədə kifayət qədər böyük işlər görülmüşdür. Biz tam əminliklə deyə bilərik ki, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 8 avqust 2018-ci tarixli fərmanı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin yaradılması sosial sahədə çox böyük bir, yeni bir innovativ modelin yaradılmasına xidmət edir və sosial xidmətlərin, əhaliyə göstərilən sosial xidmətlərin təkmilləşdirilməsinə, eyni zamanda bu sahədə təmasın azaldılmasına, göstərilən xidmətlərin deməli, tam elektronlaşmasına gətirib çıxara biləcək bir yəni, islahatdır. Bəli, bu islahat çərçivəsində də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində xüsusi işçi qrupu yaradılmışdır. Həmin işçi qrupuna deməli, xarici ekspertlər cəlb olmuşdur. Bu sahədə biz beynəlxalq təcrübəni də deməli, öyrənmişik və bu üç ay ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən deməli, Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin əsasnaməsi və eyni zamanda bir məsələni mən qeyd edeyim. Deməli, fərmanda agentliyin yaradılması ilə yanaşı, həmin agentliyin deməli, idarə edəcəyi yerlərdə əhaliyə, əmək, məşğulluq, sosial müdafiə və sosial təminat sahəsində xidmətləri göstərəcək, yəni mərkəzlər fəaliyyət göstərəcək və həmin mərkəzlərdə vətəndaşlara həm elektron xidmətlər, həm də belə onların müraciəti əsasında xidmətlər göstəriləcək. Bəli, biz bu 3 ay ərzində deməli həmin agentliyin əsasnaməsini agentliyin deməli həmin deməli xidmətlərin göstərilməsi qaydasını, həmin xidmətlərin deməli siyahısını bizim hesablamalara görə əhaliyə həmin mərkəzlərdə 124 xidmətin göstərilməsi nəzərdə tutulmuşdur. Bəli. Və biz artıq ilk mərkəzin Bakı şəhərində açılması ilə əlaqədar da tədbirlər həyata keçirmişik və yaxın vaxtlarda bu mərkəzin açılışının şahidi olacaqsınız. Belə obrazı desək, bu vətəndaşların dostu olacaq mərkəz, yəqin ki, təkcə paytaxt Bakı ilə məhdudlaşmayacaq. Rayonlarda açılması filan perspektivdə var mı? Bəli, mərkəzlər bütün ölkəni əhatə etməsi nəzərdə tutulur. Mərkəzlərin məqsədi, yəni əhaliyin məmnunluğunun təmin olunması və gələcəkdə isə belə deyək də bu xidmətlərin tam elektronlaşması yolu ilə artıq biz əhalinin mərkəzə gəlməsini gözləmədən bu dost agentliyinin həmin əhaliyə hansısa hüquqları bəli çatdığı vaxtda həmin əhaliyə özünün belə deyək də o xidməti gedib, yəni evində mi ya bir formada ona elektron ünvanına mı çatdırılması ilə əlaqədar tədbirlər görüləcəkdir. Biz düşünürük ki, demə, mərkəzlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstərdiyi bütün sahələr üzrə xidmətlər təşkil edəcəkdir. Bu xidmətlər deməli əməklə, əmək və əməyin təhlükəsizliyi ilə əlaqədardır, pensiya təyinatı ilə əlaqədardır, sosial sığorta ilə əlaqədardır, məşğulluqla əlaqədardır, əlilliklə bağlı bizim çox orada ciddi belə deyək də islahatla əlaqədar fikirlərimiz var. Yəni bizim əlilliklə əlaqədar tibbi sosial ekspertiza komissiyalarının fəaliyyəti orada təşkil olunacaq və biz müxtəlif layihələr çərçivəsində, misal üçün, işsizin dostu layihəsi ola bilər və yaxud əlilin dostu layihəsi ola bilər və həmin dost mərkəzləri əlilliyi olan şəxslər üçün, misal üçün, protez ortopedik vasitələrlə onların təminatını həyata keçirə bilərlər. Yəni, bu kimi olduqca innovativ deməli, həllər tətbiq etməklə, eyni zamanda çox ciddi şəkildə bu sahədə elektronlaşmanı tətbiq etməklə bu mərkəzlərin fəaliyyətinin bütün respublikada yəni biz əhatə etmək istəyirik və hədəfimiz də birdir, göstərilən xidmətlərin keyfiyyətini yüksəltmək və əhalinin məmnunluq bu xidmətlərdən əhalinin məmnunluğunu təmin etmək. Alan abi, siz qeyd elədiniz ki, bu mərkəzin açılması bu yaxınlarda olacaq. Bu yaxınlarda ifadəsi bir qədər geniş məfhumdur. Biz bu il onu görə biləcəyik mi? Yəni, yoxsa nazirlik tərəfindən bu istiqamətdə olduqca gərgin iş aparılır. Biz artıq inzibati binanın
binanı müəyyən eləmişik və həmin inzibati binada o inzibati binanın təmiri və belə deyək də o sosial müdafiəyə və ehtiyacı olan şəxslərin tələblərinə uyğun oranın uyğunlaşdırılması, eyni zamanda informasiya kommunikasiya sistemlərimizin qurulması istiqamətində işlər gedir. Mən yenə də vaxt demək istəmirəm, ancaq bu belə də bir neçə ay, belə deyək də 3-4 ay tuta bilər. Yəni mərkəzin açılması, yəni belə deyək, bütün gücümüzü sərf eləmişik ki, bu islahat tədbirinin nəticəsi olaraq ilk mərkəzi əhaliyə təqdim edək. Bir də siz qeyd elədiniz ki, bu mərkəzin açılması üçün beynəlxalq təcrübə öyrənilib və bu sahədə ümumiyyətlə dünya praktikasında trendlər necədir, yəni bilmək istəyirik? Deyə bilərəm ki, belə bir təcrübə dünyada yoxdur. Var, oxşar təcrübələr var, amma bizim qurduğumuz bu modelə uyğun bir təcrübə yoxdur. Misal üçün, müxtəlif biz Avropa İttifaqının təcrübəsini öyrənmişik, Skandinav ölkələrinin təcrübəsini öyrənmişik. Orada deməli xidmətlərlə bağlı daha çox təcrübə belədir ki, əhaliyə müxtəlif məlumatlandırma xidmətləri göstərilir, amma digər aktiv xidmətlər orada yoxdur. Və yaxud ayrı-ayrı dövlət orqanları bir deməli xidmətin altında orada toplanırlar, əhalidən sənədləri qəbul edirlər, amma nəticəsi orada yoxdur. Amma bizim bu dost agentliyində deməli bu həm əmək, məşğulluq, pensiya təyinatı bu agentliyin işçiləri olacaq. Sənədlər orada deməli qəbul olunacaq. Orada baxılacaq və vətəndaş da həmin sənədləri həmin agentlikdən deməli əldə edə biləcək. Biz əsasən bu ilki tədbirlərlə bağlı, bu ilki ümumiyyətlə islahatlarla bağlı fikir mübadiləsi apardıq. Lakin qısa olaraq verilişimizin sonunda istəyərdim bir məsələyə toxunaq. Biz 2 il əvvəl özünü məşğulluq proqramlarının başlanılmasını ictimaiyyət arasında geniş populyarlıq qazandı və istəyərdik qısa olaraq hal-hazırda vəziyyət necədir? Ümumiyyətlə yerlərdə bu proqrama olan maraq nə dərəcədə təmin olunur? O barədə informasiya alaq və iqtisadi aktivlik müşahidə olunurmu? Deməli, bu özdə məşğulluq proqramı da cənab prezidentin təşəbbüsü ilə baş tutmuş bir proqramdır. 2016-cı ildə müvafiq fərmanla, müvafiq sərəncamla cənab prezident bu məqsədlə 6 milyon manat vəsait ayırıb. Bu çərçivədə bu özünü məşğulluğun mahiyyətini mən bir qədər, yəni açım ki, aydın olsun. Bu işsiz şəxslər üçün təşkil olunur bu özünü məşğulluq tədbiri, aktiv məşğulluq tədbiridir. Yəni bu tədbir çərçivəsində işsiz şəxslərə dövlət tərəfindən onların seçdiyi iqtisadi fəaliyyət növü üzrə aktivlər alınır, onlara təhvil verilir və əlbəttə ki, bu prosesin özünə qədər də həmin o iştirakçıların seçimi prosesi olur. Bu seçim prosesində mən bayaq qeyd etdim, yəni burada hökmən işsiz şəxslərin həmin hüquqa malikdirlər. Eyni zamanda burada bizim özümüzün də yəni prioritetlərimiz var. Bu prioritetlərə daxil ünvanlı sosial yardım alanlar, yəni az təminatlı ailələr, əlilliyi olan ailələr, şəhid ailələri, məcburi köçkünlər. Yəni bunlara müvafiq qaydada təlimçilər tərəfindən biznes planları, yəni bunların biznes vərdişlərinin aşılanması ilə əlaqədar təlimlər keçilir və bu təlimlərdən uğurla keçmiş şəxslərə bu aktivlər pulsuz, dövlət tərəfindən əvəzsiz təqdim olunur və 2 il ərzində həmin vətəndaşlar demək, biznes plana uyğun fəaliyyət göstərəcəkləri təqdirdə 2 ildən sonra həmin aktivlər həmin vətəndaşların mülkiyyətinə pulsuz olaraq dövlət tərəfindən hədiyyə olunur. Proqrama deməli cari ildə 36 milyon manat vəsaitin nəzərdə tutulması, ayrılması nəzərdə tutulub. Cari ildə artıq 7000-ə yaxın vətəndaş artıq bu proqrama müraciət edib və onlar təlimlərdən keçiblər. Artıq 1200-ə yaxın vətəndaş artıq cari ildə aktivlərlə təmin olunub. Çox təşəkkür edirəm. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə, suallarınızı cavablandığınıza görə. Tamaşaçılara isə bir daha xatırladım ki, bugün studiyamızın qonaqları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev, eyni zamanda Nazirliyin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Himalay Məmişov və Sosial Sığorta və Pensiya Siyasəti Şöbəsinin müdiri Çingiz Əliyev idi. Görüşərək.